gündə kim yaşayar bu zamanda? Ciddiyinə bu vəziyyətdə yaşamaz. Mən durum, kimə müraciət edim, hara əl atım? Neçədə müraciət eləmişəm, xahiş eləmişəm, minnətə getmişəm, ərzəmdə neçə il oradadır, heç bircə baxan yoxdur. Kanalımıza müraciət edən Cəbrayıl rayon sakini Xalidə Məmmədova bildirir ki, hazırda yaşadıqları evin döşəməsi çürüyüb. Bəzi hissələri isə artıq istifadəyə yararsızdır. Əlavə edir ki, məsələ ilə bağlı icra hakimiyyətinə ona yardım edilməsi üçün müraciət etsə də heç bir tədbir görülmür. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək evinin təmir olunmasında ona yardım edilməsini xahiş edir. Ətraflı öz dilindən dinləyək. Salam kanal 13. Sənin başladığım bizim icra hakimiyyətinə neçə dəfə müraciət eləmişəm. Ərzəm də var orada. Mənim evimin polları hamısı çürüyüb tökülüb içinə. Qoş qardan belə, Zakir mənimlə belə, qonşu Nizam Jekdən belə. Hamısı gəlir mənim vəziyyətimə, baxın, mənim yayda yazıda içində ilanlarım oynayır. Bax, gör, mənim pollarım nə gündədir. Hamısı, kresolu çəymişəm belə ki, nənə üstünü örtür. Üstünə aynı yön döşürəm ki, ilan qışda da var cəhənim, yayda yazıda çıxsa da var qışda çıxmasın. Mənim nəvə nəticələrim evdən didərgin düşüb, heç bir içində yaşaya bilmir. Xahiş edirəm, hələ bu deyək, bərdə nə, hamısı bu deyək, üstündə uşaq yatırdır. Bax, buralar yoxdur, Allah haqqı bu deyək, bu da çürüyü tökülüb içinə. Uşaq yatırdı deyən ona görə. Niyə bu kişilərim hamısı tökülüb, hamısı. Bax, bunun hamısı çürüyü tökülüb içinə. Bax, bu fənarkanın altı yoxdur, fənarkə döşəmişik, hamısı heç olubdur. Onlar orada, deyək, divan döşəyənin altına buradan da onu da qaldıraq. Bax, hamısı. Divan döşəklərini döşürəm ki, bari o nəvəm gəzəndə içinə düşməsin. Sizdən artıq dəzə xahiş edirəm. Maha bir köməli, icra həkməti, heç bir şeyə baş qoşmur. Gedirsə müraciətə deyir, oğlanların qazansın, gəlsin, remont eləsin. Mənim böyük oğlum Qaraciyərdən ev hepabit etdi, şəkərdi, təzikdi, o birisi də uşaqdır. Hangisi gəl, burada birinə bir iş təyid eləməyib ki, bari elə fəhlə iş deyə, gələ gözümün altında, əlimin altında məni dolandıra. Başqa deyir, mən hərə müraciət edirəm, ancaq göydə Allah yedir, müraciət edirəm, çinsiz bir prezidə İlham Əliyevdir, Allah sizə köyüm olsun. Bax, bu gündə yaşayıram, bu gündə kim yaşayar bu zamanda? İtirdiyinə bu vəziyyətdə yaşamaz. Mən durum, kümə müraciət edirəm, hərə əl atım? Neçədən müraciət eləmişəm, xahiş eləmişəm, minnətə getmişəm, ərzəmdə neçə il oradadır, heç bircə baxan yoxdur. Nə təbii, neçə evlər remont eləyiblər, maa gəlini deyir, remont yoxdur, neçə ildir mənə elə ağzıma vurur qaytarır. Sən artıq təzə xahiş edirəm, Kamal müəllimi, deyə görüb, onu nə şeylə qoymuşsunuz ola ki, biz əməlli baxmır. Baxdıqlarına baxır, bizim kimsinə baxmır. Adı bizim olur, ev remontu. Dadı özümün olur, nə var, qazanı qoy cibinə, başa edir. Mənim ancaq dediyim bura qədərdir. Xahiş edirəm, bizə köməkli edir. Gedirik yanına, iş istəyəndə, bir şeylə də deyir, mən işə hardan alacaq, iş yoxdur. Qoy indi deyir, o işim getdi deyir, indi hələ bugün darır. Mən durum, nə deyim ona, nə təmuraz edim, başa edim, maya bir yol göstərir. Nəvələrim, uşaqlarım evdən didərgin düşüb, yayazda ilanlar məliyirdi. Gəlbə əqaltıya piton töymüşəm, hamısı pitonun üstə yaşırlar. Başım, mən hara köçüm gedim, İrana gedim, Ermənistana gedim, hara gedim, maya bir yol göstərir. Uşaqlarım da xəstə, özüm də içimi çaladım, hamısı xəstə, ödümdən belə ürək əməliyyat olmuşam, bütün orqanlarımdan mən əməliyyat olmuşam. Xəstə adam, bu evdə mən nə təyir yaşayım? Siz də bir gün o evdə yaşaya bilməzsiniz. Həsərin başı adım, orada xaşıb minnətə gedəndə, gedir mən bu məqrəbələrim üstümə tökür ki, bəs xalqiyə denən ki, yaxşı deyil, nə belədir, mən nə təyir bu xaişi mən... Keçim, hökmünü keçmək olar, xahiş edirəm, inanmırsınız da gəlin, özünüz öz gözünə mənim şəriətimi görün, ondan sonra inanarsınız, görün, Məmmədov Xalidə, bunu düz deyir, düz demir. Özüm Cəbrayıl rayonuyum, Daşvesəli kəndini, Beləsvar torpanının məskunlaşım, 3-cü qəsəbə, 77 nömrəli, özüm də başsız qadınam, 6 uşaq böyütmüşəm, 6 uşaq böyütmək demək nə demək? Deyəm də, gəlinimin, qızımın cehzi içində hamısı çürüyür. Cehun müəllimə də, evim polu şəkilini çəkib göndərmişəm, hamısı barbat gündədir. Cehun müəllimə məktubə yazı göndərdi, onlara da göndərdi, mağa da göndərdi. Dedilər, yaxşı, eləyəcək, hələ də eləndi, bu da işləyir, dedi, genə də eləndi. Başa da, İlham Əliyev həməşə deyirdi ki, kimin nə çətinliyə düşür, maha müraciət eləsin. Ona da İlham Əliyevdə müraciət eləm, oradan da xəbər gəldi, icra hükümətdə, deyir, eləmirəm, yaxşı eləyirəm. Bu hara qoğanı bilmirəm, nə sahibi başçısıdır mən bilmirəm. Başa deyirəm, bu adam sizə layiq adam deyil, xahiş edirəm, bizə bir köməkli eləyir.